Koronavirusla bağlı çox qorxulu məlumatlar yayılır açığı. Bu qorxu özü daha çox öldürmə qabiliyyətinə malikdir. Nəinki koronavirusun özü. Nədir koronavirus? Koronavirus SARS deyilən viruslardan da hansı ki, adi qrip viruslarının bir növüdür ki, ağciyəri zədələmə ehtimalı var. Ehtimalı var. O deməkdir, öyle ağciyəri zədələyəcək? Yox. Hər xəstədə bu olmur. Və koronavirusdan ölmə faizi bugünkü statistikaya görə dünyada qripdən ölənlərin faizindən çox da yüksək deyil. Ona görə bu qorxulara bu qədər önəm verib, bu qədər özünüzə psixoloji əziyyət verməyin. Və koronavirusdan ölənlər əsasən yaşlı, ahıl insanlardır. Bu da dəqiq statistikanın içindədir. İmmuniteti bir güclü olan, orta immuniteti olan heç kəs bundan ölmür. Və götürsək 80 minə yaxın yoluxanlar bugün dünyada varsa, ondan cəmi 2 min nəfər ölübsə ortalama, bu çox böyük faiz deyil. Bu vardırsa təxminən, belə deyək, 3%-dən çox deyil, 3-4% ölüm ehtimalı varsa da, bu yenə təkrar edəcəm, digər qriplərlə ölüm faizindən çox da fərqli və yüksək deyil. Bunu nəzərə alın, bunu bilərsiniz. Və bilərsiniz ki, bizim ölüm tariximizi koronavirus yox, Allah müəyyənləşdirir və bu qədər də qorxuya, xofa düşməyin heç bir məntiqi yoxdur. Bəli, koronavirusla təbii məşğul olmaq lazımdır, karantin olunmalıdır, o yox, virusa yolxanların özəl karantinə alınmalıdır. Bu o demək deyil ki, hər koronavirus yolxan öləcək. Xahiş edirəm, onun bunun WhatsApp mesajlarına yox. Açın Google-dan Dünya Səhiyyə Təşkilatının Rusça, Azərbaycanca məlumatlarını tapmağa çalışın, İngiliscə məlumatları tapmağa çalışın və oxuyun. Oxuduqca, bildikcə qorxunuz azalacaq. Qorxular bilməməkdən deməli üzə çıxır və bu qədər bunu xofa çevirib yaymaqda bir çox saytların, xəbər agentliklərinin, dünyanı idarə edənlərin müəyyən məqsədləri ola bilər. O qorxuları yaymaq əslində sizi maddi dünyada qorxudaraq idarə etməyə ehtiyacından doğa bilər. Məsələn, qorxu xəbərlərinə bizim meylimiz çox olduğu üçün belə saytlar qazanır onu yaymaqla, o xofu yaratmaqla. Ona görə xahiş edirəm, bu məqamlara diqqət edin. Beynimizi hansı dalğaya köhləsək, başımıza o gələcək. Beyninizi yalnız müsbətə köhlüyün. Bəli, nəinki koronavirusdan, bütün qrip viruslarından qorunmağa cəhd edin. Qrip əlamətləri o kimdə görürsünüzsə ona xəbərdar edin ki, maska taxsın, biraz aralı gəzməyə çalışın, heç kim bundan inciməməlidir. Bunlar sadə təkcə koronavirus üçün yox, bütün viruslar üçün vacib olan məsələlər və məqamlardır. Bunları paylaşmaq özümə borc bilirəm. Yəni, bir də söyləyəcəm, koronavirusdan ölənlərin faiz nisbəti, digər qripdən ölənlərin, qrip növlərinə ölənlərin faiz nisbətindən çox da fərqlənmir. Xofları yığışdırın. Bunu sizin ailə həkiminiz deyir. Çox savadlı, çox elmli, çox rahat yanaşın məsələyə. Dünyada spit virusundan yolxanların və ölənlərin sayı heç də az deyil. Dünyada avtomobil qəzalarından ölənlərin sayı bundan da az deyil. Dünyada hepatitlərdən, qaraciyər sirrozundan, alkoqol özü də sirrozundan ölənlərin sayı bundan dəfələrcə çoxdur. Bu məqamları nəzərə alın. Yəni, qorxu obyektiv qorxu deyil, bunu yığışdırmaq lazımdır. Obyektivlik odur ki, tədbir görülsün, özünüzü qoruyasınız, immuniteti möhkəmləndirəsiniz və bir də bu videonu mümkün qədər yayasınız ki, bu barədə daha çox insan məlumatlı olsun. Çünki məni ailə həkiminiz kimi tanıyırsınız və bu deməkdir ki, ailə həkiminiz kimi bir çoxunuzun mənə etibarı olmalıdır bu mövzuda.